Bizim Atapleni olub vaxtilə. Sonradan nəysə bu Atapleni da yığılışdı, kəsdilər, atdılar, dağıtdılar. Atapleni'siz qalmışıq. Kanalımıza müraciət edən Şirvan şəhər sakini Əhməd Ağa Mirzəyev bildirir ki, Sovetlər dönəmində onların binasında istilik təhsizatı mövcud idi və hazırda isə yoxdur və bu səbəbdən də evini qızdıra bilmədiyini deyir. Əlavə olaraq isə binanın zirzəmisinin yağış suları ilə dolub daşır və bu da narahatlıq yaradır. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək problemlə bağlı tədbir görülməsini istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Neçə əllidə ki, yəni ki, hükümət evində yaşayıram. Əvvəllər SSR dövründə faktiki, yəni bizim Atapleni olub vaxtilə. Sonradan nəysə bu Atapleni da yığılışdı, kəsdilər, atdılar, dağıtdılar. Atapleni'siz qalmışıq. İndi hal-hazırda vaxtilə yenə bir vaxtda, yəni Atapleni'nin daşı torbaları, su torbaları gedirdi. Onlar da hazırda bu yaxınlarda onlar da kəsdilər, çıxartdılar. Yəni bu məsələdə götürdülər, qalmışıq belə. Faktiki bu binanın altı da bir dəqiqə sudur. O su birinci mərtəbədən o verir evə. Zinə evin demək evdən donuram soğuqdan. Özüm ayaqlarım xəstə, mənim 65 yaşım var. Mən yaşaya bilmirəm. Belənsəydisə, belə bu dövlətimizdən xahiş edirəm. Bu yaxınlarda kimi torbaları var idi. Bir onlar, 3-4 ayımından qabaq, o torbalar da kəsdilər, çatdılar, apardılar. Neynədilər bilinmir. Bazılar idi oradan, mən onu 4 gözlə, onu 4 gözlə ev qızdırıram. Mən onu neçə qızdıra bilərəm, onu mən heç vaxt qızdıra bilmərəm. O evdə, yəni ki, mümkündür qızdırmaq, başa dönüm sən. O, mən qoyaram onu açıq, qaz sönər. Və ölərə bilərdən. Orada yəni ki, qazın bu dəqiqə necə deyirlər, qazlara o qədər şey vırırlar ki, dərman vırırlar ki, o qaz faktiki o insanları da necə deyirlər, şeyləyir, xəstəliyə salır. Yəni bu mümkündür. Kanal 13 olaraq məsələyə aydınlıq gətirmək üçün Şirvan şəhər icra hakimiyyətinin mənzilli istismar idarəsinin rəisi İsmail İsmailovla əlaqə saxladıq. Bildirirəm ki, Mirzəyev Əhməd ağanın şikayəti ilə əlaqədar. Mirzəyev Əhməd ağa bir neçə il bundan qabaq olan işidir. Heç bizim tərəfimizdən o işlər görülmür. Başqa qurum tərəfindən, Katelni idarəsi olub, istilik idarəsi olub. İstilik idarəsi tərəfindən o işlər həyata keçirilib. Bizim orada heç bir mənzil təsərrüfat dairəsinin heç bir orada rolu yoxdur. Bu işlərlə başqa təşkilatlar məşğul olubdur.